Herkese salam. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən döşəmə plovu hazırlayacağam. Əvvəlcə 6 baş orta boy soğanı yarım halqa şəklində doğrayıram. Ətin üzərinə doğradığım soğanları, 1 xörək qaşığı duz, yarım çay qaşığı qarı istiot, yarım çay qaşığı qırmızı istiot, yarım çay qaşığı sarı kök, 1 yemək qaşığı üzüm sirkəsi, 4 yemək qaşığı duru yağ əlavə edib qarışdırıram. Üzərini streçlə örtüb 2 saata qədər saxlayıram. Qaba 3 stəkan düyü əlavə edib suyu durulanana qədər bu şəkildə yuyuram. Qaynayan suya 1 xörək qaşığı duz tökürəm. Düyünü əlavə edirəm. Qazana duru yağ əlavə edib yağlayıram. Daha sonra ətləri düzüb soğan əlavə edirəm. Düyünü süzdükdən sonra qazana əlavə edirəm. Zövqə görə üzərinə sarı kök və əridilmiş kərə yağından istifadə edirəm. Qapağını örtüb orta odda dəmə qoyuram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.